cəmiyyətin üzvüyük biz hamımız. Birlikdir muradımız, yüz bin dərdir sayımız. Bayramımız, kumayız meramımız,
Thank you.
Al gönlü. Tam müsterdik. Məişət yanğınları. Məişət yanğınları çox vaxt köhnə və nasaz elektrik məişət avadanlıqlarından baş verir. Məişət yanğınları elektrik xəttinin həddindən artıq yükənməsi zamanı baş verir. Buyurun. Mən qızdırıcı, bu gün ev soyundur. Evi qızdırmaq üçün sizə nə istifadə olunur? Əlavə məlumatları, kamper vasitəsilə əldə edirəm. Mən üçün paltarların sərgəl olması üçün məndən istifadə edin. Mən su qızdıran, suyu qızdırmaq üçün məndən istifadə edir. Mən soyucu ərzaqları xarab olmaqdan qoruyur. Mən sabah mənim əcələ pişirirlər. Bu gün evdə çörəyə ehtiyac var. Mən televizyon xəbərlər proqramı televiziyada izləməliyəm. Maşın qoqdanmır, akumulyator zəifdir. Onun zəriyyat qəyət atmalıyım. Dayanım, Qızıl Alpana Cəmiyyəti və Fövqəladə Hallar Nazirliyi xəbərlər edir. Köhnə və nasaz elektrik məişət avadanlıqlarından istifadə etməyin. Elektrik xəttini həddindən artıq yükləməyin. Əks təqdirdə bir anda öz həyatınızla vidalaşa bilərsiniz. Malınızdan və canınızdan yox ola bilərsiniz. Dəm qazından boğulanların sayı 134 nəfərə çatmışdır. Evdən çıxarkən qaz xəttini bağlamışsınızmı? Vaxtaşırı qaz sobasının borularını təmizləmişsinizmi? Evdən çıxarkən qaz sobasını söndürmüşsünüzmü? Siz evdən çıxarkən nəfəsi yaxmışsınızmı? Evdə hava axını təmir etmişsinizmi? Əgər bunları əməl etməmişsinizsə, əks təqdirdə bir anda özünüzün və ailənizin həyatı ilə vidalaşa bilərsiniz. Thank you.
alqış Amı sənə heyran yandım söndürən Biraz çərinə sənin bir alqış Amı sənə heyran yandım söndürən Vicdan sədinə, vicdan da oda Yanlış aramında, hazır sanda da Vicdan sədinə, vicdan da oda Yanlış aramında, hazır sanda da Thank you.
Nesil Şevi, İsmail Rayon Uşak Yaradıcılığı. Thank you.
4 dəfə səhər yandırdınız. 8-i də biz burada Çevrilsin mahabbetler.